Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Oradan gəlmişik Füsavınçı rayonu, Xaşıma Mədəb yeri bir yataqxanada yaşayırıq. Vayəni köçürdü bura. İndi də bir də heç kəs baxmır. Yerimiz yurdumuz çox dağılıb, pis vəziyyətdə yaşayırıq. Balalarımızın başına xəstə uşağımız var, uşaqlarımız tam xəstədir. Pis şəraitdə yaşayırıq. Heç bizə baxan yoxdur. Heç kəs baxmır. Gedir para deyir, bizə deyirlər siz sərhəd qoşununda köçürüb. Gedir sizi sərhəd qoşunu yönləşsin. Biz də sərhəd qoşununu hardan alaq bu yönləşəcək? Kimə deyirik bizə baxmır. Sizdən çox-çox xahiş edirəm. Bizə də bizə bir baxın. Gəlib görəsiniz biz harda yaşayırıq. Salam, hörmətli cənab böyüklər, cənab bu bizim millət vəkilləri, bizim qaşqın qonumuz. Mən şəxsən öz ailəmizin adından danışıram, heç hələ ki başqa olan yaşayan qaşqınların adından danışmıram öz adıma. İsmailov Qarasivoğlu, Laçın rayonundan məcburi köçkün gəlmiş 92-ci ildə. Əvvəl köçkünçülük vaxtı Bərdə rayonunda gəlib qeydiyyata düşmüşük, miqrasiyamız Bərdədə olub. Bərdədə yaşayış şəraiti alınmadı, orada yaşadığımız vəziyyət bundan da betər idi. Bir ferma şəraitində yaşayırdıq, fermanı özəlləşdirdilər, bizi məcburi çıxartdılar orada. Məcbur olduq, Bakıya köçdük. 96-cı ildən Xətai rayonunda Xalqlar Dostluğunun arxasında olan bir Mədəniyyət Nazirinin yarımçıq binasında yeraltı, yəni heç padvalı da demək olmazdı, katlavanında evlər qurub yaşayırdıq. Biz 2005-ci ildə sərhəd qoşunları tərəfindən gəldilər ki, bu yeri veririk sərhəd qoşunlarına. 21 gün məhkəmə olandan sonra məhkəməyə verdilər, cəmaatı döyüb çölə çıxartmaq istəyirdilər. Tökürdülər ki, çıxın, bura boşalmalıdır. Xətai rayon məhkəməsinə ərizə verdik. 21 gün məhkəmə gedəndən sonra cənab hakim qərar çıxartdı ki, prezidentimizin mərhum Heydər Əliyev cənablarının verdiyi qərarın əsasında, yəni qaşqınlar toxunulmazdır, yerinə təmir olunmalıdır. Sağ olsun, qərar çıxartdı ki, bunları təmin eləyin yerinə, ondan sonra köçürdün. 21 gündən sonra bizi Sabunçu rayon Bakıxanov qəsəbəsi Xasməmmədov 1B olan yataqxana var burada. Əvvəllər İnşaat Texnikumunun yataqxanası olub. Bizi köçürdülər bura ki, sizə yer veriləcək, sizə gələcəkdə nəsə olacaq, yerinə təmin eləyəcək. Biz hansı fikirlə köçdük, necə gəldik, hansı qurumlar bizi qəbul elədi, biz bu gün də hələ bizə tam bəlli deyil. Çünki Sabunçu rayon qaşqın komuna gedirik, hansısa bir sənət almağa, nəsə bir şey çıxartmağa. Orada bizə deyirlər ki, siz burada müvəqqəti götürmüşük, amma sizin adınız heç bir şeydə yoxdur, bir sənətləşmədə yoxdur. Çünki biz bilə bilmirik, biz hara vətəndaşıq.